Bugünkü müştərimizin siparişləri artıq hazırdır. Gəncə səbəti böyük bir bazarlıqdır. Tərkibində demək olar ki, keyfiyyətli məhsullar hamısı yağ var. Gördüyümüz bu səbət meyvə səbətidir. Tərkibində meyvə tərəvəz səbətidir. Bu səbətə yığılacaqdır ət məhsulları. Çorbası, quzusu, mal əti, forel, balığı, hindişkası. Bu səbətimizdə mürəbbəsidir, ağartı məhsullarıdır. Bir çox çeşidlər var ki, onlar yığılacaqdır. Hal-hazırda səbətimizin hazırlığı gedir. Bir böyük bazarlıqdır. 3 dənə səbətə yığılıbdır. İnşallah bugün çatdıracağıq müştərimizə. Bu bazarlığımızda istədiyiniz demək olar ki, bütün keyfiyyətli məhsullar var. Səbətlərimizi sifariş edərək əldə edə bilərsiniz. 300 manatdan başlayır. Zövqünüzə uyğun olaraq tərkiblər yığıla bilir. Və bundan əlavə də istəsəz, sizə lazım olan hər hansısa bir məhsulu da sifariş etmək mümkündür. Yəni, şərt deyil ki, siparişiniz səbət formasında olsun. Bakıya çatdırılma 20 yanvara ödənişsizdir. Bugün sifariş verirsiniz, sabahı günü göndəririk. Bizimlə əlaqə üçün 055-204-10-15 nömrəsi ilə əlaqə yarada bilərsiniz. WhatsApp nömrəmiz isə 077-421-12-12 nömrəsi ilə əlaqə yarada bilərsiniz. Sizə səbətlərin qiymətlərini, tərkiblərini də göndərə bilərik və bundan əlavə də ümumi qiymətlər çeşidlər siyahısını sizə göndərə bilərik. Qiymətlər çeşidlər siyahısında sizə lazım olan hansısa məhsul istəsəz seçib sifariş edə bilərsiniz. Artıq gördüyünüz kimi bazarlıqlarımızın hamısı ən gözəl, ən keyfiyyətlisi seçilir və yığılır. Bütün məhsullar səhər-səhər tezdəndən keyfiyyətli formada hazırlanır və birbaşa da Bakıya çatdırılma 20 yanvara ödənişsizdir.